Azərbaycan Respublikasında dövlət strukturlarının əhalinin sağlamlığının qorunması, digər sahələr üzrə xidməti fəaliyyətin təşkili istiqamətində səfərbər olunduğu bir vaxtda bəzi vəzifəli şəxslərin mövcud vəziyyətdən öz maraqları naminə istifadə edərək vətəndaşların və dövlətin qanunla qorunan mənafelərinə zərər vuran, hakimiyyət orqanlarının işinə kölgə salan hüquqa zidd əməllərə yol vermələrinə dair məlumatlar əsasında araşdırma tədbirləri davam etdirilməkdədir. Toplanılan materiallar üzrə İmişli rayon icra hakimiyyətinin başçısı William Aciyevin icra hakimiyyətinin sərəncamında olan və saytların sosial yardım adı altında bir hissəsini ələ keçirilməsini, eləcə də ölkə ərazisində xüsusi karantin rejiminin tələblərinin pozulması ilə sərbəst hərəkət etmək üçün bəzi vətəndaşlara saxta araçların verilməsini tapşırmasına, vəzifə səlahiyyətlərindən sui-istifadə etməklə mənimsənilən pul vəsaitlərini sahibliyində olan yaşayış evində qəbul etdiyinə əsaslı şübhələr müəyyən olunub. Burada bunun neyi değil mi? Sen o zaman da şöyle de bir 3000 götür. Ne burası? Ne gördün? Bir burası. Sen gelen hafta götürecekler biz oradan şey. Nerede? Bu da ne kadar? Bu ne değil. Aslında da bugün o değil. Bu da 3600'de. Burada hamsı 10 var. Ha, şu. Burada hamsı 10 var. Burada var. Bunu değil. Evet. 2020-ci il mayın 5-də məhkəmənin qərarı əsasında Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən William Aciyevin xidməti və yaşadığı ünvanlarda əməliyyat istintaq tədbirləri həyata keçirilib. Müvafiq ünvanlarda keçirilən baxış zamanı William Aciyevin rayon icra hakimiyyətinin baş mühasibi Cəmil Musayev və başqaları vasitəsilə qəbul etdiyi pul vəsaitlərinin məbləğlərinə dair müxtəlif qeydlər, habelə ayrı-ayrı valyutalarda xüsusi qaydada qablaşdırılaraq saxlanılan pul vəsaitləri, iş üzrə əhəmiyyət kəsb edən digər sənədlər və maddi sübutlar aşkar edilərək götürülüb. İstintaq araşdırmaları zamanı sosial məişət şəraitinin aşağı olması ilə bağlı mənzil növbəsində olan şəxslərə İmişli şəhərində dövlət büdcəsi vəsaiti hesabına inşa edilən çox mənzilli yaşayış binasında növbəli qaydada verilməli olan mənzillərin William Aciyev tərəfindən rüşvət müqabilində qanuna zidd verilməsinə əsaslı şübhələr müəyyən edilib. William müəllim tapşırıq vermişdi, hər otağı 10 min manat, bir otağı 10 min manat, iki otağı 20 manat, üç otağı 30 min manat. Və buna baxmayaraq biz insanlarla görüşürdük, ev istəyən olurdu, ev növbəsində olurdu, neçə evlər alıb bilmirdi. Və onlardan mən vəziyyətlərimi bilən müəllimə gəlib danışırdım, o isə deyir ki, yox, olmaz. Sonra mən vaxtdan sonra həmin vətəndaşlar yeni müraciət edərək müxtəlif məbləğlərdə bir otaqlı ev, iki otaqlı ev, üç otaqlı ev, 3000, 5000, 4000, 10000, 12000 belə vəsaitlər təqdim olunurdu mənə. Mən də dərhal onu aparıb William müəllimin xidmətinin şortağında təqdim edirdim. Mənə də iki otaqlı mənzilin verilməsinə razılıq verildi. Mən sonra mənə bildirildi ki, Cəmilə əlaqəni saxlayım. Və mən də Cəmilə 5 ay ərzində 10000 manat ödədim. 2 nəfər vətəndaşın da mənzil almaq üçün pullarını mən Cəmilə dedikdən sonra vətəndaşlar aparıb Cəmilə vermişdilər 3 otaqlılar üçün və həmin verdikdən sonra onların adına mənzil kirayə müqavilələri yazılmışdı. William müəllimin tapşırığı ilə biz həmin mənzilləri pulları alındıqdan sonra sosial kirayə müqaviləsi ilə pulları alındıqdan sonra vətəndaşlara təqdim edirdik. Eyni zamanda işsiz və az təminatlı vətəndaşların ictimai işlərə cəlb edilərək aylıq qazanc əldə edə bilməkləri üçün 140 ədəd əmək haqqı kartına köçürülən məbləğlərin William Aciyev tərəfindən ələ keçirilməsinə dair məlumatlar əldə edilib. Bakın, kartları vermək lazımdır. Bakın, staj olsun, lazımdır. Milli kartı gecək, milli tutanım, yığılırlar həyətə, sürəkmədən alın. Yüksünün 5-10 növr kartları verilir, onları getirib gecək. Həmçinin William Aciyevin rayon ərazisində təmir tikinti, abadlıq işlərinə, habelə İmişli rayon icra hakimiyyətinin yeni inzibati binasının tikintisinə ayrılan dövlət vəsaitlərinin müəyyən hissəsinin müntəzəm nağdlaşdırılaraq mənimsəməsinə dair əsaslı şübhələr müəyyən edilib. Bizə verilən summanın 30%-ını buna rüşvət olaraq, avokat olaraq qaytarılmasını dedi. Axırıncı dəfə martın 25-də mənə sürücü zəng vurdu, Elçin adında, Şübhəmanda yaşadığım evin qarşısında o pulu verdim.
sürücü elçine. 172 min manat. Bundan başqa William Aciyevin tabiçiliyində olan vəzifəli şəxslər vasitəsilə yerli icra hakimiyyəti və digər dövlət orqanlarının vəzifəli şəxslərindən, eləcə də rayon ərazisində fərdi sahibkarlıq fəaliyyəti ilə məşğul olan vətəndaşlardan müxtəlif adlar altında pul vəsaitləri tələb edərək almasına dair məlumatlar əldə edilib. Ümumşünə İcra Nümayəndəliyi xoş olduq ondan. Keçən il yay aylarında gəldim Bakıya, William Aciyevi xahiş etdim ki, qardaşım işləmir, işsizliyi onu ora təyin olsun. Müştürayın icra başçısı William Aciyev 15 min pul tələb etdi. Mən getdim qardaşımla məsləhətləşdim. Mən də gətirib 15 min pulu cəmi müsahibə etdikdən sonra qardaşım o vəzifəyə təyin oldu. Sahibkarlar və vətəndaşlar tərəfindən tikilişlərinə icazə ilə bağlı olan müraciətlər barədə rayon rəhbərinə məlumat vermişəm. Razılaşma olub və tikintiyə icazə işləri ilə bağlı sahibkarlardan müəyyən məbləğlər alınıb, icra hakimiyyətinə açısına təqdim olmuşdur. Mənim də yanımda olmuşdur vətəndaşlar və onların da bir hissəsi Əliyev Coşqun 300 hektar torpaq sahəsi üçün 75 min manat, Şəliyev Elnur sənədləşdirmək üçün 15 min manat, Fərman Allahverdiyev 200 hektar torpaq almağa görə hər hektarına 100 manat və təyinatın dəyişdirilməsi üçün sənədlərin hazırlanmasına görə isə 100 manat olmaqla 20.001 cəmilə ödəniş etdikdən sonra William müəllimin tapşırığı əsasında cəmilə ödəniş etdikdən sonra onlar sənədlər hazırlanıb təqdim edilmişdir. Dövlət Təhlükəsizliyi Xidmətində aparılan cinayət işi üzrə William Aciyev vəzifə səlahiyyətlərindən sui-istifadə etmə, mənimsəmə, təkrar rüşvət alma və vəzifə saxtakarlığı faktlarına görə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb olunaraq barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda araşdırmalar davam etdirilir.